İl kim istədir? Sayda bu qədər. Mən bilmək istəyirəm, görüm, bax, İlkinin necə oldu evlatlığa götürdün? Mən onu götürmüşüm. Bəs necə oldu ki, sana ad, familiya? Mən yoldaşım götür, köyün yoldaşım. Anam götür, qaynatam götür, keçmiş qaynatam. Bizə qaynatam götür, mən orada olmuşum. Bəs yaxşı, siz ad vermişsiniz, soyad vermişsiniz. İlkinin sizə verilməsi barəsində bir sənət var mı? Yəni ki, bu rəsmə. Bu uşağı hardan götürmüşsünüz? Onu adam götürür. Uşaq evindən? Yox, babamın. Anamdan doğum evindən. Doğum evindən. Yəni ki, bu sənədlər var, böyütmüşsünüz. Bunu sevinsin də böyütmüşsünüz. Və necə oldu ki, ilkinlə birdən-birə anası rəhmətə gidəndən sonra aramızda belə bir... Anası gedəndən sonra mənə basıb döyürdü. Niyə döyürdü? Elə tördən kimi döyürdü, çağırdı. Bir dul qız gətirib, ilkin özü. Onu evləndiriblər, qəşək toy ediblər, el adətilə. Qıza qızılıb, mızıl, hər şeyi alıblar, bütün tədarikü, ton eləyib, saxlayıb evində. Sonra başlayıb qızla bunu döyməyə. Bu kənddən idi o qızlar? Yox, Mahlızıdan gətirmişdir, yanı uşaqlıyındır, uşağın arası sağlayıb. Siz mi gətirmişdiniz? Yox, ilkin özü gətirmişdir. O qız nə qədər qaldı sinirdə? Beləli 40 gün yoldaşım öldü. Qız gələndən 40 gün sonra yoldaşınız öldü? Yoldaşım öldü, yoldaşımdan sonra... Şeydə, qanlədi, Mart ayında 22-ci çıxı. Qaçanda ilkin gedən axırıncı dəfə, dədəs deyib ki, getmə, baba, heç ara getmə. Çimizdirib gecə bu, bax, burada kulenka salıb yerə, çimizdirib ilkini. İlkin səhərdə durub qaçıb. Çövdən aynı uzat, göğrüyüb, götürüb. Siz ilkinin, yəni belə problemləri varmı, səhətində problemləri varmı? Bəs axı ilkin hərbi xidmətdə olub, bəs hərbi xidməti başa vurmuyubdur. Tuturuq, girib türməyə. Xanım, biz sizə Seyda xanım sözləyəcəyik. Yox, yadımdan çıxırsın. Yox, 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 biz sizə deyəndə siz bizə deyəndə. Başım, başım. Kim türmədə sonra... yatdı? Hə, 6 ay yatdı. Ondan sonra mənim başım evimə oğluna gəldi. Aha. Tükənəm. Aha. Ev hamısı şeydə var, türmədə var, Qaradağda türmədə yatdı. Aha. Ondan sonra da mənim darımı uğruyur. Dananı necə uğradı? Bu balaca şeydir o çapasını. Dananı apardı, səhər durdu. Gecə durdu, hər şey göndəri yoxdur. Pozun qadın gətirdi. Kəndin ortasında bu pozun qadını haradan tapdı? Bu Qaradağlı kətdi, hamı bir-birini tanıyır. Bu kimi almıyor, hamı ağladı. Allahdıq adamları bir ikisi adını deyirdi, mən tapıb onları danışdırdım. Mağrızıdan. Mağrızıdan. Mən qətirə görüşlərlə. Vuruş gedib, harclara qız dalmayacaq. Harclar qızısan? Bəli. Bəlkə bir ikini yola gətirmək mümkündür, bəlkə bunu düzəltmək mümkündür. Mən onunla barışmışam. Barışma, amma heç olmasa bu həyətdən bir yer verir. Yox, heç yerə bir yer.